Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən həyata keçirilən içməli su təchizatı və tullantı sularının axıdılması xidmətlərinin tariflərinin artırılması ilə bağlı Azərbaycan Respublikası Tarif Şurasına müraciət edilməyib və belə bir müraciət nəzərdə tutulmur. Bu barədə Azərsu Açıq Səhmdar Cəmiyyətindən məlumat verilib. Hazırda içməli su təchizatı və tullantı sularının axıdılması xidmətlərinin tarifləri Azərbaycan Respublikası Tarif Şurasının 30 yanvar 2021-ci il tarixli 5 nömrəli qərarı ilə tənzimlənir deyə məlumatda qeyd edilib.